qonağımız bioloji təbabət klinikasının terapevti Sevinç Zeynalovadır. Hoş geldiniz Sevinç xanım. Əziz tamaşaçılar, bioloji təbabət klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığıdır. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070 ilə də yığa bilərsiniz. İndi isə keçək həkimimizin təqdimatına. Sevinç Zeynalova Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində təhsil alıb. 2010-cu ildən bioloji təbabət klinikasında terapevt, homotoksikolog kimi çalışır. Bu illər ərzində müntəzəm olaraq bioloji təbabət üzrə Almanya, Kolumbiya, Rusiya, İsveçrə və Ukraynadan dəvət olunmuş bioloji tənzimləyici terapiya mütəxəssislərinin kurslarında iştirak edib və sertifikatlar alıb. Xroniki bronxit, bronxial asma, xroniki gastrit, mədə və 12 barmaq bağırsağının xorası, qıcıqlanmış bağırsaq sindromu və digər mədə bağırsaq xəstəliklərinin integrativ tibb metodları ilə müalicəsi üzrə ixtisaslaşıb. Hoş gəlibsiz Sevinç xanım. Söhbətdən əvvəl də qeyd etdiyim kimi, bizim insanlarımızın düşünürəm ki, ən böyük haqsızlıq etdiyi orqanlardan biri məhz öddür. Çünki kimisə əgər ödlə bağlı bir problemi varsa, bir xəstəliyi varsa, buna qeyri-ciddi yanaşmırlar. Bəzən isə deyirlər ki, uzaq başı nə ola bilər ki, öddü çıxardarıq, həyatımıza elə davam edərik. Sanki lazımsız bir orqandır öd, rahat bir şəkildə çıxarda bilərik, elə də yaşaya bilərik. İstərdim ona görə bu məsələlərə aydınlıq gətirəsiniz və söhbətimizə elə ödün orqanizmimizdəki funksiyası ilə başlayaq. Bu öd bizə nə üçün lazımdır? Ödün əsas funksiyası yağları parçalamaqdır. Yəni, orqanizmə daxil olduğu qıdaları parçalayır, əsasən də yağları parçalayır. Yağları parçalayır, sonra qəbul elədiyimiz vitaminlər var, məsələn, D vitamini, A vitamini, Y, K vitamini. Bunlar yağda həll olan vitaminlərdir. Yəni, öd olmadan bu vitaminlər həll olmur və bədənin orqanizmaları mənimsəmir. Onları da çatmamazlığı müəyyən fəsadlara gətirib çıxardır. Ona görə ödsüz, əgər xəstənin ödü çıxardılıbsa, təbii ki, o müəyyən pəhrizlər gözləməlidir. Müəyyən həyat tərzinə rəyat eləməlidir. Çünki ödsüz insan ən azı gündə 5 dəfə, 6 dəfə qıda qaybul eləməlidir. Çünki biz bilirik ki, qıda qaybul olandan sonra düşürmədiyə, mədədən sonra 12 barmaq barsağa və 12 barmaq barsağa ödün axarı açılır və qıda ora düşəndən sonra sonra öd onun üstünə tökülür və o qəbul edədiyimiz qıdanı başlayır həzmə verməyə. Ödlə bərabər, yəni öd axarı ilə bərabər bir 80% insanlarda ödün axarı 12 barmaq barsağı tökülməmişdən əvvəl mədəaltı vəzinin axarı ilə birləşir və bir yerdə birləşib bir yerdə tökülürlər. Bir 20% vəziyyətlərdə ayrı-ayrı açılırlar 12 barmaq barsağı. Yəni əslində mürəkkəb bir sistemdir, deyil mi? Bəli, bəli. Və o olmadan təsəvvür edin, öd yoxdur, mədəaltı vəzi yüklənir. Elə bir əl olmayandan sonra ikinci əllə naqruzqa düşür. Ona görə həzm problemləri başlayır. Və o insana da biz həmişə məsləhət bilirik ki, az-az tez-tez qıdalan. Nəyə görə? Çünki indiyə qədər, əgər öd kisəsi bu xəstənin var idisa, biz bilirik ki, öd əmələ gəlir qaraciyərin hüceyrələrində, hepatitlərdə və orada axarlar da bitişib, ümumi öd axarı əmələ gəlir və o ümumi öd axarı 12 barmaq barsaq açılır. Əgər yoxdursa, bəzən biz xəstələrlə nəyə biz rastlaşırıq? Soruşuram, deyir, ağzımda acılıq var. Ödüm götürülüb, amma ağzımda acılıq var. Niyə olmalıdır ki, ay doktor? Axı, ödüm yoxdur. Soruşuram, ödün qatlaşmasını yoxlamışsınız, deyir, axı, ödüm yoxdur. Mən onu niyə yoxlayım? Analizlər var, məsələn, QQT-dir, qələvi fosfatazadır. Biz bunu xəstələrimizə kimdə xolecistit var, kimdə öd kisəsi götürülüb. Məsləhət bilirik ki, ən azı ildə iki dəfə yoxlasınlar. Çünki nə olsun öd kisəsi götürülüb? Qaraciyərdə əmələ gəl öd. Əgər yenə də qatı öd əmələ gəlirsə, yəni daşın əmələ gəlmə mexanizmləri var, yenə də o qatı öd tökülür 12 barmaq barsağa və indikisə olmadığına görə bir 70-80% xəstələrdə başlayır mədiyə qayıtmağa, refluks olur. Və o qatılaşmış öd mədiyə qayıdanda mədəaltı vəzin şirəsi ilə bir yerdə qayıdır, lizistin deyilən bir maddə var. O əmələ gəlir. Ora qaydanda başlayır mədənin qıcıqlanmasına səbəb olur və mədə xorasını əmələ gətirir. Mədəaltı vəzi yüklənir. Şəkərə meyillik, şəkər xəstəliklərinin sayı bundan sonra daha da çox artır. Ona görə biz bunu yoxlayırıq ki, ən azından ödü durlaşdıraq və inandırım sizi ki, ödü götürəndən sonra xəstələrdə deməzdim ki, problem qutarır. Çünki qatılaşmış öd əmələ gəldiyinə görə, yenə də o əmələ gəlir və xəstə heç bir öd qovucu, öd durlaşdırıcı içmir, deməli, öd axarlarından biri başlayır genişlənməyə və orada yenidən daşlar əmələ gəlir.
Və bu yalancı öd kisəsi buna deyirlər. Yəni xəstə təkrar əməliyyata düşür. Yəni ona görə ən düzgünü, yəni hər orqanın orqanizmdə öz fəaliyyəti var. Demək ki, bu orqan mənə lazım deyir ya siz dediniz ki, çıxardaram. Hə, elə məsuliyyətsiz yanaşmaq olmaz. Çünki bir orqanın belə deyək stroydan çıxmağı, o birisi orqanların zədələnməsi və həyat tərzinin, həyat keyfiyyətinin aşağı yenməsi deməkdir. Yəni bir sözlə bədənimizdə heç bir artıq orqan yoxdur. Artıq orqan yoxdur. Hər bir orqanın öz funksiyası var. Özünün işi var, öz funksiyası var təbii ki və onlar öz funksiyasını yerinə yetirilməlidir. Xolitsit deməkdə, yəni biz həmişə nəyə nəzərdə tuturuq? Öd kisəsinin divarının iltihabı. Yəni ödün yox, imin öd kisəsinin divarının iltihabı. Adətən bu bakterial mənşəli olur. Və bir şey qeyd eləmək istəyərdim ki, xolitsitlər öz növbəsində daşlı və daşsız xolitsitlər olur. Və eyni zamanda qeyd eləmək lazım ki, xroniki və kəskin olur. Adətən kəskin xolitsitdə daşlar səbəb olur. Yəni öd kisəsinin, öd axarının, öd çıxarıcı yollarını tutan ya bir daş, ya bir neçə daş onları tutur və bu bir neçə saat ərzində formalaşan kəskin xolitsitə gətirib çıxarır. Hətta bir neçə saat ərzində, bu qədər qısa müddət bəs edir bəli, mi? Bəli, bu qədər qısa müddət bəs edir. Məsələn, xəstənin əgər ödündə daş varsa, xəstə yenə də nətər əvvəlcədən qeyd elədim ki, ödü olmayan xəstə gün ərzində 5 dəfə, 6 dəfə qida qəbul etməlidir. Qidaların arasındakı məsafəni belə deyək, böyütməlidir, qısaltmalıdır, böyütməlidir. Məsələn, o xəstə ac qalır, səhər yeməyini yedi, günorta yeməyinin vaxtında yemədi, günorta yeməyinin axşam vaxtı yedi. Bu nə baş verir? Öd başlayır sürətlə tökülməyə. Sürətlə töküləndə və birinci öd qatılaşır. Çünki nə qədər insan məsafə verirsə bir qıdanın, o birisi qıdanın arasında, o ödün qatlaşmağına səbəb olur. Və o qatılaşmış öd sürətlə töküləndə, təbii ki, o daşı yerindən tərpədir. O daşı da yerindən tərpədəndən sonra, əgər onlar xırda daşlardır, daş axarı tutur və xəstədə bir neçə saat ərzində gözündə saralma, dəridə saralma, ürək bulanma, kusma, sağ qavrıq altında ağrı, hərarətin qalxması, və xəstələr qeyd edilir ki, hətta deməli nəcis ifrazı onda nəcisin rəngi ağarır, çünki öd bağırsağa tökülmür, nəcisə rəngi verən deməli ödün pigmentidir. Ora tökülməyəndən sonra nəcisin rəngi ağarır və kəskin ağrı ilə xəstə xəstəxanaya müraciət edir. Yəni bu şeylər olmaması olmasın. Ona görə xəstə vaxtı-vaxtında qidalanmalıdır. Qida rejiminə çox ciddi nəzarət eləməlidir. Sağlam adamlara da aiddir Sevinç xanım. Bəli, sağlam adamlara da aiddir. Çünki belə deyək, xolitsitin əgər biz səbəblərinə gəlsək ki, hansı səbəblər gətirib xolitsitə çıxardır? Təbii ki, birinci yerdə tutan, deməli duran infeksiyalardır. İnfeksiyalar bunlar məsələn ola bilər ki, bağırsaq çöpüdür, klastridiyalardır, deməli streptokokdur, nadir hallarda stafilokokdur. Eyni zamanda deməli biz ondan qabaq qeyd elədiyim kimi ödün axarı ilə mədəaltı vəzinin axarı bir yerə açıldığına görə, 12 barmaq bağırsağı açıldığına görə və ona açılmamışdan qabaq bitişirlər. Bir də görürsünüz ki, mədəaltı vəzinin şirəsi ödə daxil olur. Daxil olur və onu başlayır qıcıqlandırmağa. Autolitik zədələnmə biz buna deyirik. Bundan başqa məsələn lor orqanların infeksiyası, məsələn sinusitdir, qaymaritdir, fransitdir. Bunlar özü də xolitsitə səbəb olar. Bağırsağın infeksiyaları, dizbakteriyozdur, kolitdir. Deməli bunlar özü də xolitsitə səbəb ola bilirlər. Parazitar deməli parazitlərlə öd axarının tutulması, məsələn Ascaride lamblia, onlar özləri biz bilirik ki, nazik bağırsaqda yaşayırlar, nazik bağırsağın yuxarı şöbələrində yaşayırlar. Hara ki ödün axarı açılır və onların orada məsələn koloniyalar əgər əmələ gəlirsə, onlar öd axarını tutursa, bunlar da eyni kəskin xolitsit simptomu verə bilər. Xəstə kəskin ağrılarla, sağ qabırğa nahiyəsində tutan kəskin ağrılarla, ürək bulanma ilə, qusma ilə klinikaya müraciət edir. Yəni, bundan başqa nəyə qeyd eləmək lazımdır ki, yəni infeksiyalardan başqa. Qidalanmağın hansı rolu var? Qidalanmanın çox böyük rolu var. Qidalanma yağlı qıda, məsələn, əgər xəstə yağlı qıda qəbul edirsə, qızarmış, istotlu, ədəvalı qıdalar qəbul edirsə, bunlar özü də xolesterinin miqdarını artırır. Və xolesterin, biz bilirik ki, ödün tərkibində də xolesterin var. Təbii ki, bu ödün qatlaşmasına gətirib çıxardacaq. Ona görə xəstələrə həmişə məsləhət bilirik ki, bitki mənşəli qıdalara üstünlük versinlər. Bitki mənşəli yağlar, heyvanı yağlara üstünlük verməsinlər, bitki mənşəli yağlara məsələn üstünlük versinlər. Çünki onlar öd qovucu təsirləri var. Ödün qatlaşmağın qabağını alırlar. Amma nə qədər biz ağır, məsələn, xamır xörəkləri istifadə edirsə, çox qida qəbul edirsə, təbii ki, öd məcbur da həddindən artıq çox ifraz olunsun ki, bizim yediyimiz o yağları parçalasın. Və o, belə deyək, öddə qatlaşma olanda o təbii ki, yaxşı ifraz oluna bilmir və durğunluq yaranır. Durğunluğa gətirən səbəblər müxtəlifdir. Məsələn, oturaq həyat
durğunluğa gətirir. Əgər xəstə uzun müddət kompüterin qabağında oturursa, təbii ki, bu ödün durğunluğuna gətirib çıxardacaq. Ya uzun müddət maşın sürən adamlar, səhərdən axşama qədər rul arxasında olan adamlar, bunlarda da ödün qatlaşması olur. Durğunluq yaranır. Sonra yəni peşəyə bağlı da səbəblər bəli, var. Bəli, peşəyə bağlı səbəblər var. Sonra məsələn, qadınlarımız əksəriyyəti bir də görürsüz ki, polislər taxırlar, korsetlər taxırlar, incə görsənsinlər. Bu da özü kənardan baskı kimi, kənardan basır və bu nəyə gətirir, çıxardır? Öddə durğunluq yaranır. Öd yaxşı tökülmür. Hətta bəzi xəstələrim deyir ki, qarnım isti qalmaq üçün mən o polisi taxıram ki, isti olsun. Həmişə onlara deyirim ki, sıxmasın. Əgər o sıxırsa, təbii öddə durğunluq yaranacaq və o da növbəti daşın əməli gəlməsinə şərait yaradır. Sevinç xanım, arıq görünmək üçün illərlə korset taxan xanımlarımız bəli, var. Bəli. İllərlə. Yəni mən bir gün, iki gün, bir ay, iki ay demirəm, illərlə korset taxırlar. O qədər alışıblar ki, hətta deyirlər ki, biz korsetsiz artıq yaşaya bilmirik. Yaşaya bilmirik. Bəli. Yəni yatanda da korsetlə yatanlar olur. Düşünürlər ki, bəzi korsetlər həm arıq göstərir, həm də arıqladır, beli incəldir. Demək ki, bu adamlarda da öd xəstəliklərin yaranma riski yüksəkdir. Çoxdur. Bəli. Onlarda köp daha çox olur. Ondan sonra qarınların sıxılar, bağırsağın peristaltikasında problem yaranır. Hətta bağırsaqda da problem yaranır. Əlbəttə ki. Çünki məsələn, baxın, körpə uşaqları əgər əvvəllər deyirdilər ki, mən buna gətirim ki, çox sıx beləmək lazımdır. Son vaxtlar, ya son neçə ildir, deyirlər, yox, daha sərbəst olmalıdır ki, ayaqları hərəkət eləsin, bağırsaqda köp bəli, əmələ gəlməsin. Elə-elə də insanlar da, böyük insanlar, onlar da qarın çox sıxanda, yəni bağırsaq hərəkət eləyə bilmir. Onlarda qəbizlik yaranır, köp yaranır. Çünki bağırsağın hərəkətində peristaltikasında pozulmalar olur. Öd yaxşı tökülmür, durğunluq yaranır. Bunun hamısı həzimsizliyə, həzim pozğunluğuna gətirib çıxardılır. Çox maraqlıdır. Bir də adətən siz və digər həkimlərimiz həmişə bunu qeyd edirlər ki, qida olaraq, faydalı yağ olaraq biz daha çox bitki yağlarını, duru yağlarını məsləhət görürük. Bununla bağlı da biz sosial mediada paylaşımlar edirik, verilişin hissələrini paylaşırıq. Bəzi tamaşaçılarımız yazırlar ki, dədə-babadan ən faydalı yağ kimi nəhrə yağını bilirdik. O yağı yeyən insanlar 70 il, 90 il, 100 il ömür yaşayırdılar. İstərdim buna da bir aydınlıq gətirəsiniz. Həmin tamaşaçılarımız da öz suallarına cavab tapmış olarlar. Çünki baxın, əvvəllər yağı təbii yollarla alırdılar. Yəni indi müxtəlif texnologiyalar var. Nəhrə əsl nəhrə idi. Əsl nəhrə idi, bəli. O yəni indiki döyrü idi. Və inandırım ki, indiki yağların tərkibində o qədər qatqılar var ki, o qatqılar, o nə qədər prirabotkanı keçir ki, təmizlənsin bizim stolumuzun üstünə gələnə qədər. Və qalıcılığı müddəti qalıcı uzun olması üçün nələr qatırlar? Nələr qatırlar ora ki, onlar xarab olmasınlar. Onlar hamısı orqanizmə ziyandır. Adi, məsələn, deyirlər təbii şirələr. O təbii şirələr, əgər siz ev şəraitində o şirəni çəkirsinizsə, uzağı yarım saada görürsünüz ki, çökündə əmələ gəldi, xarab əgər çöldə olur, qaldı, xarab oldu, qıcqırır, ya istifadə elədiyimiz ağartılar, yenə də onlar da qıcqırır, xarab olur, olsun qatıq, süd, uzun müddətli qalmırlar. Amma indi o qalıcılıqlar, adi smetan alırsan, qatıq alırsan, görürsən ki, neçə müddət, 6 ay, 7 ay, qalıcılıqları olur. Qatıq alırıq, xlazinika qoruq, qatıq turşumur, qatıq, bəli. Yəni baxırsınız ki, o istehsalında o qədər belə deyək qatqılar qatırlar ki, həmin o qatqılar da orqanizmə ziyanı təsir göstərir. Çünki onlar təbiidir. Ona görə əvvəllər də bu indiki rast gələn xəstəliklər rast gəlmirdi. Məsələn, adi bir şey deyim ki, televizor pultla döyürüydü. Dururduq televizor çöndərmək üçün bəli, kanalları dəyişirdik. Hərəkət eləyirdik. Amma indi otururuq, oturduğumuz yerdə pult ki, o çönsün. Yəni bir əlavə hərəkət ya qidalar yəni indiki var, kimi qabyan var, paltar yuan var. Paltar tülyan var, evi yığışdıran toz soran var. Bəli. Yəni demək olar, az hərəkət, nə qədər də az hərəkət biz eləyirik, elə-elə də durğunluq yaranır. O durğunluq da gətirib nəyə çıxardır? Gətirib çıxardacaq öd daşlarına. Öd daşlarına gətirib çıxardanda burada bir şey qeyd eləmək istəyirəm ki, öddə əmələ gələn daşlar, onlar da xarakterçə müxtəlif ola bilər. Ola bilər daşlar olsun xolesterin daşı, ola bilər bilirubin daşı olsun. Xolesterin daşlar onlar yumşaq daşlardır. Malciyə tabi olan daşlardır. Bilirubin daşları çox bərk daşlardır. Müalicəsi nədən ibarətdir bu daşlar? Baxın, əgər xolesterin daşıdırsa xəstədə, xolesterin daşı qeyd elədiyim kimi bir şey lazım ki, və daşın ölçüsünün böyük rolu var. Məsələn, 2 sm-ə qədər daşlar, bunlar müalicəyə tabidirlər. Əgər 2 sm yəni, daşı... Yəni dərman müalicəsi ilə effekt almaq effekt olur? Effekt almaq olur, əgər o xolesterin daşıdırsa. Bilirubin daşları müalicəyə tabi deyirlər. Yəni bunu qeyd eləmək lazım. Bilirubin daşı bir çınqıl daşıdır. Çox möhkəm daşlar olur, çox onlar xırda olur, girintili, çıxıntılı olur və hətta belə daşlar var, ventil daşlar deyirlər. Onlar çox xırda olur. Qaraciyər daxili öd yollarında yuxarı aşağı hərəkət edən daşlardır və məsələn qida qəbulundan sonra xəstə sağ qabırğa altında kəskin ağrıdan, ağızda acılıqdan, ürək bulamadan, qusmadan şikayət edir.
Xolesterin daşları, onlar yumuşak daşlardır. Malcaya tabi olan daşlardır. Eğer qeyd elədiyim kimi, ölçüsü 2 cm qədərdirsə, ola bilər bir neçə daş olsun, onların ümumi ölçüsü 2 cm keçməsin, onda onları malcaya eləmək olar. Amma əgər yox, ölçü böyükdürsə, ya ölçü böyük olanda hətta xolesterin daşı olsa da yenə malcaya tabi olmurlar. Nə barədə? Çünki onlar əriyirlər. Əriyəndə palçığa dönürlər, belə deyərdim. Və ödə qatı, bir qat əmələ gətirirlər. Və onu da öd qovucu xəstəyə verəndə də kömək eləmir. Çünki pristop verir, yenəsə ürəklanma, qusma, ağızda acılıq, bu şikayətləri olur. Ona görə vaxtı-vaxtında ən azı ildə 2 dəfə, 6 aydan bir ultrasəs müayinədən xəstələrimiz keçsə, qədər... Şikayəti olan və olmayan? Olan və olmayan. Çünki, məsələn, qaraciyərə həmişə deyilə lal qatil. Qaraciyər incitmir, qaraciyərin problemləri öd kisəsinin divarı dartılır və ağrı verir. Və məsələn, bəzən olur ki, xəstə klinikaya müraciət edir, sağ qabırqa altında ağrılardan. Biz yoxluyuruq, baxırıq ki, yox. Məsələn, öd kisəsinin divarında qalınlaşması yoxdur, daşı yoxdur. Bütün sağ tərəflə ağrılar bu öd kisəsinin problemi deməkdir. Sağ tərəfimizdə 12 barmaq barsaqda yerləşir və 12 barmaq barsağın xoraları da eyni ağrıları verir. Sadəcə fərqləndirmək lazımdır. Məsələn, öd kisəsi ilə bağlı olan ağrı qida qaybolundan yarım saat sonra, bəzən 40 dəqiqə sonra, uzağı 1 saat sonra xəstədə sağ tərəfdə ağrıda küt ağrılar olur. 12 barmaq barsağla bağlı ağrılar olanda xəstə gecə ağrılarından şikayət edir. Ac qarnına olan ağrılardan, yəni qida qaybolundan 5-6 saat sonra yaranan ağrılardan şikayət edir. Sonra məsələn, sağ tərəfli ağrıların səbəbi pilaraspazm ola bilər. Mədənin çıxacağında deməli sfinkter sıxılır və o özü sağ tərəfli kəskin ağrılara gətirib çıxarda bilər. Xəstədə ürək bulanma olur, qusma olur. Belə olanda məsələn pilaraspazm olan xəstə qaytarandan sonra vəziyyəti rahatlaşır. Dedi doktor qustum, ondan sonra sağ tərəfli ağrım keçdi, özümü daha rahat hiss elədim. Amma ödlə bağlı olan sağ tərəfli ağrılar olanda xəstə hətta qaytarır, vəziyyəti yüngülləşmir. Qeyd elədiyim kimi, xəstə əgər yanımıza gəldisə və biz yoxladıq ki, yox, nə 12 barmaq barsağında bir problem var, nə ödlə bağlı bir problemi var, nə daşı var, amma xəstə sağ tərəfli ağrıdan şikayət edir. Mütləq biz öd yollarının diskineziyasını bunda yoxlamalıyıq. Bu nə deməkdir? Öd çıxarıcı yolların vəziyyətin. Yəni, orada ola bilər hipomotor diskineziya olsun və hipermotor diskineziya. Bu nə deməkdir? Ödün biz bilirik ki, boşalma vaxtı var. Biz qıdanı qaybul elədiksə, ən azı yarım saatdən sonra öd kisənin 40% boşalmalıdır. Helə xəstəni mən göndərən ultrasəs maniyə qeyd edirəm mütləq ki, diskineziyaya görə göndərirəm. Və o xəstəni, məsələn, ilk növbədə acıqarına yoxlayırlar. Acıqarına yoxlayandan sonra öd kisənin divarının, qalınlığın, formasını yoxlayırlar. Və ondan sonra xəstəyə deməli deyirəm ki, ya 2 dənə soyutma yumurta yesin, ya sarbit qaybul eləsin. Bunların öd qovucu təsiri var. Və 20 dəqiqədən sonra, sonra yarım saatdan sonra təkrar ultrasəs maniyədən keçsin. Əgər xəstədə hipertonik forma diskineziyadırsa, yəni iminə qıda qaybolundan sonra sağ tərəfdən kəskin ağrı tutursa, burada ultrasəs müayinədə biz görürük ki, öd kisə şar kimi şif yaxşı tökülmür, yəni dolub, öd kisəsin daxilində təzyiq artıb və bu xəstə qıda qaybolundan sonra sürətlə öd kisə başlayır boşalmaq, o sürətlə boşalması çox kəskin sağ tərəfli ağrılar verir. Məsələn, xəstə yarım saatdən sonra gedir, ultrasəs həkimi deyir ki, öd kisə artıq boşalıb, belə olmalıdır. Əgər xəstədə hipomotor diskini ziyadırsa, xəstə yarım saatdən sonra da gedir, 40 dəqiqədən sonra təkrar ultrasəs müayinə olur, 1 saatdən sonra təkrar ultrasəs müayinə olur. Ultrasəs həkimi bizə qeyd edir ki, öd kisənin boşalması yoxdur. Demək, fəaliyyət dayanıb, ya çox ləng boşalır. Fəaliyyətin itirmiş öd kisəsi bəzən olur, farfor öd kisəsi. Heç onlarda yəni açlıq yumulma olmur. Yəni, o öd kisəsinin orqanizma xeyrindən çox ziyanı var. Və biz nələrə... Fəaliyyətin tamam itirilmiş sayılır. Tamam itirilmiş kisəsi götürülməlidir, bəli. Çünki əgər o dördə tökülmürsə, yığılır, qatılaşır və təbii ki, orada daşların əmələ gəlməsi üçün şərait yaranır. Məsələn, burada biz xəstələrə məsləhət bilirik mineral suları qaybul eləmək. Əgər hipermotor diskineziyadırsa xəstədə, biz Yesuntiki 4, Yesuntiki 20 ona məsləhət bilirik. Və hipermotor diskineziya da o öd kisəndəki güclü spazm olur, sonra sürətlə boşalır. Belə olanda xəstəyə məsələn həmin o suları biraz isti vəziyyətdə, 40-45 qradus qızdırmaq şərti ilə qidadan yarım saat qabaq qaybul eləmək məsləhət bilirik ki, ödün tökülməyinə şərait yaransın. Əgər xəstədə hipomotor diskini ziyadırsa, bu xəstə qəfil ağrıdan şikayət etmir. O xəstə deyir ki, səhərdən axşama qədər sağ qabırqa altında sızıldayıcı ağrılar var. Küt ağrıdır, sızıldayıcı, kəskin ağrıdır. Bu xəstəyə biz əksinə həmin o suyu, Yesuntu 2 ona ta, məsələn, 4-20 məsləhət bilmirik, 17-ni məsləhət bilirik. Marka adı çəkməyə lütfən. Bağışlayın. Onu qəbul eləyəndə deyirik soyuq
vəziyyətdə qayb olur. Çünki soyuq qayb eləyəndə onun özü öd kisənin peristaltikasını artırır və öd kisənin ödün boşalmasına şərait yaradır. Onun özü də xəstənin vəziyyətini artıq yüngülləşdirir. Yəni burada yenə dediyim kimi sağ tərəfdə ağrı varsa, əgər öd kisəsində daş yoxdursa, 12 barmaq barsaqda problem yoxdursa, bu deməlidir ki, hər şey yaxşıdır. Mütləq diskineziyalar yoxlanmalıdır. Çox maraqlıdır. Siz qeyd etdiniz ki, 2 santimetrdən kiçik ölçülü daşları dərman müalicəsi ilə biz belə deyək də əridə bilirik. Amma əgər daşın ölçüsü 2 santimetrdən çoxdursa, bu zaman cərrahi müalicə şərtdir, deyil mi? Göstərişdir. Bəli. Mən bu yaxınlarda bir cərrahın etdiyi əməliyyatın nəticəsini izlədim sosial mediada. Demək daş o qədər böyüdü ki, sidik kisəsi qədər idi. Oy, çox üzr istəyirəm. Öt kisəsi qədər idi daş. Yəni tamam tutmuşdu öt kisəsini. Kəsdilər belə öt kisəsini, araladılar. Öt kisəsi nə qədərdirsə o qədər də daş var idi. Çox maraqlıdır Sevinç xanım. Bu qədər böyük ölçülü daşlar hansı şikayətləri verir xəstədə? Və bir xəstə neçə illərlə bir daşı bədənində bu qədər böyüdə bilir? Baxın, əgər xəstənin tam təsadüf nəticəsində maneədən xəbəri olubsa, ödündə daşından xəbəri olubsa, bəli, biz o qədər olur ki, yoxlayanda deyir, yox, heç bir şikayətim olmur. Ola bilər xəstənin heç bir şikayəti olmaz. Daş olur, amma şikayət vermir. Daş olur, heç bir şikayət olmur. Çünki adətən böyük daş tərpənmir. Yəni, belə deyək sizə, xırda daşlarlar tərpənir, tüstüb verir. O, böyük daş ucu artıq öt kisəsinin içi boyda olduğuna görə heç bir xəstəyə kəskin ağrılar verir. Bəs belə bir öt kisəsi öz funksiyasını həyata keçirə bilirmi ki, içi tamam daşla dolu? Yox, yox, təbii. Heç bir fəaliyyəti olmur öt kisəsinin. Və bu xəstə şikayət elədiyi çox vaxt olur köp, həzimsizlik, qəbizlik. Bu kimi şikayətlərin ya daim sağ qabırqa altında küt ağrılardan, ürək bulanmadan, əzginlik, yorğunluq, yəni ümumi şikayətlər olur. Yəni ola bilər ki, o şikayətlərin içində sağ tərəfli ağrı olsun, ola da bilər ki, heç qeyd eləməsin. Çünki daş tərpənəndə xəstə çox vaxt ağrıdan şikayət edir ki, hətta tərpəndi ya çox acı qalandan sonra qidanı qəbul elədim, buna səbəb oldu. Bəzən xəstə əməliyyatdan qaçır, çəkinir, qorxur. O qədər elə səbəblər var ki, deyir, yox, əməliyyatdan qorxuram, narkozdan ehtiyat eləyirəm, eləmirəm, ya da ki, yağlı qıdaları qəbul eləməyə davam eləyir, oturaq həyat sürür. İnandırım ki, elə xəstələr var ki, biz onlara dəfələrlə də tapışırıq ki, hərəkət eləməlisən, bitki məşəli qıdaları üstünlük verməlisən, yəni, yox, hərəkət eləmirəm, dizim ağrıyır, başım ağrıyır, getmirəm, işi də oturaq işdir, işə də maşınla gedir, gəlir evdə, evdə də oturur divanın üstünə, yəni, tam hərəkətsiz. Təbii ki, bu xəstələrində ödüdə daşın əmələ gəlməsi və daşın böyüməsi şəraiti tam belə deyil. İndi elədir ki, artıq bir mərtəbədə insanlar liftlə qalxırlar, eskalatorla qalxırlar, düşürlər. Heç kəs istəmir hərəkət eləsin. Hətta imkanları olsa avtobus belə tam qapıların yanında saxlayarlar ki, 5 addım yolda piyada getməsinlər. Amma hərəkət vacibdir. Hərəkət nəinki ödüdə olan problemlər üçün vacibdir. Ürək qan damar sistemi üçün çox vacibdir. Məsələn, hətta şəkər xəstələri belə qeyd edeyim ki, şəkər xəstəsi əgər gün ərzində çox piyada gəzirsə, ən azından 10 min addım atırsa gün ərzində, onun şəkəri yenir aşağı. İnsan kökəldikcə həm davleniyası təzqi başlayır yüksək qalxmağa, şəkəri artır. Eyni zamanda maddələr mübadiləsində pozulmalar başlayır, damar genişlənmələri olur. Ona görə mütləq şəkildə hərəkət vacibdir. Bütün orqanları işləməsi üçün, orqanları hərəkətə gətirməsi üçün hərəkət bizim belə deyək, həyat tərzimiz olmalıdır. Yəni, hərəkət eləməliyik ki, orqanlar öz fəaliyyətində pozulmalar olmasın. Məsələn, kök insanların bir 10 kilo çəkini itirməsi təziklərini də normalaşdırır, şəkərlərini də normalaşdırır, damarlara, oynaqlara naqruz qazalır. Çünki, baxın, oynaq problemləri olan insanlar nə vaxt həkimə müraciət edirlər, həkimin birinci sözü nə olur? Arıqla. Çünki deyir ki, siz onurğanız o boyda yükü çəkə bilmir. Əgər xəstənin, məsələn, boyu 1.70-dirsə və xəstə 100 kilo, 150 kilo ilə gəlirsə, təsəvvür edin, o çəkisinin 70 kilosun artıq üstündə daşıyır. Təbii ki, oynaqlarda da deformasiya olacaq, mədə-bağırsaq sistemində də problem olacaq, ürək, ciyər, hamısı pi ilə örtülür və onların da hərəkətində problem yaranır. Bir də el arasında deyirlər ki, filan kəsin ödü daşlaşıb. İstərdim buna da aydınlıq gətirəsiz. Daşlaşıb deyəndə nəyi nəzərdə tuturlar? Yəqin ki, belə deyərdim ki, qatlaşmanı nəzərdə tuturlar. Daşlaşmaq deyirlər. Bəli. Və bir şey deyim sizə ki, nəyə mən fikir vermişəm, öd problemləri olan insanlar çox əsəbi olurlar. Məsələn, qapıda xəstə gözləyir, əgər xəstə mədə-bağırsaq problemi ilə gəlibsə, məsələn, qastriti var, o xəstə sakit bir dəfə, uzaq başı iki dəfə qapını açır, örtür, amma hamadan sonra gələn, öd problemi olan xəstə gələn kimi qapını açır və dediyi söz olur, mən sizi çox gözləyəcəm. Bu xarakterikdir mi? Bu xarakterikdir, bu xarakterikdir. O insanlar da deyilər, bu insanlar öd püskürürlər. Yəni, əgər insan əsəbi formada öz problemlərini danışırsa,
mən özüm belə deyir, şuur altı fikirləşirəm ki, bunun 100% ödündə nəsə problem var. Çünki doğrudan da bu insanlar əsəbi, çox gərgin olurlar. Çünki o öd nətər acıdır. O sözləri də elə acı olur. Amma öd problemləri olmayan, yenə deyir, bu mədəbə, onlar çox sakit. Yəni onları biz dəfələrlə inandırım ki, o qədər müşahidə eləmişəm ki, baxıram ki, doğrudan da ya durğunluq var, ya deyəndə ödündən doktor ödüm çıxardılıb. Yalnız bilinir ki, bu insanda əsəbidir, bu problem hə, sinir sistemi. Çünki sinir sisteminin rolu öd daşın əmələ gəlməsində, deməli, gepatobiliar sistemin problemlərində çox böyükdür. Nətər əsəbləşəndə, məsələn, insan əsəbləşəndə, bəlkə fikir vermişsiniz, əlləri yığılır, sıxılır, üzündə gərgin olur. Elə-elə də ödün axarında da, baxın, həmin o spazm əmələ gəlir, yığılma əmələ gəlir, barsaqlar başlayır yığılmağa, qəbizlik olur xəstədə. Yəni, bu hamısı sinir sistemi, hər şeyi idarə edən mərkəzi sinir sistemidir. Ya xəstənin sinir sisteminin vəziyyətindən biz artıq bilə bilərik ki, onda hansı xəstəlikləri biz gözləyə bilərik. İndi də olmasa gələcəkdə nə olacaq? Bu da hər halda illərin praktikasının nəticəsidir. Bu, bəli, bəli. Bəli ki, yəni illərdir bu sahə üzrə məşğul olursunuz, illərdir pasiyentlərlə işləyirsiniz. Ona görə də artıq pasiyentlərinizi davranışlarından belə artıq tanıya bilirsiniz, ayırt edə bilirsiniz. Biraz öncə siz bu xəstəliyin əlamətləri haqqında qeyd edərkən dediniz ki, bəzən gözdə belə sarılıq yaranır, dəridə belə sarılıq yaranır. Bir sıra əlamətlər var ki, bunlar digər xəstəliklərin də simptomlarıdır. Misal üçün, əgər bir nəfərin qaraciyər problemi varsa, onda da bu sarılıq əlamətlərini görmək mümkündür. Deyək ki, bir nəfərdə bu əlamətlər varsa, mütləq şəkildə bunun diaqnozun qoyulması üçün bir mütəxəssisə, elə sizə müraciət etməlidir. Sizə müraciət etdiyiniz zaman hansı müayinələrdən keçirirsiniz bioloji təbabət klinikasında? Xəstəni əvvəlcə diqqətlə dinləyirik. Həyat tərzini öyrənirik. Yəni, bunlar hamısı vacibdir və bunlar hamısı şərtdir. İnstrumental müayinələr qədər önəmlidirmi? Önəmlidir, bəli, önəmlidir. Çünki inandırım ki, elə xəstələrimiz var ki, biz sadəcə adi palpasiya ilə, perkusiya ilə biz artıq deyə bilirik ki, xəstə hansı müayinəyə getməlidir. Məsələn, sağ qavrıqa altında ağrılar var. Əgər yoxluyuruq, biz sağ qavrıqa altına vuran moment, döyəşdiyən moment xəstə qışqırırsa ağrıdan, bilirik ki, bu daha çox öd kisəsi dartılanda bu ağrı ola bilər. Düzdür, ehtimal var ki, 12 barmaq barsağında qorası olsun, amma yenə də dilinin rənginə baxırıq. Dili ağ ərplidirsə, bu mədə barsaq problemlərində olur. Amma dilinin üstündə sarı ərplə örtülmüş varsa, kirli sarı dillər, bunlar adətən, yəni hər səhər duranda xəstələrimə deyirəm, dilinizə baxın. Dil mədə barsağın güzgüsüdür. Diliniz nə vəziyyətdədirsə, deməli, mədə barsağınız o vəziyyətdədir. Dilin üstündə sarı ərp varsa, düzdür, sarı ərp siqaret çəkən insanlarda da olur və öddə durğunluq olan insanlarda olur. Siqaret çəkən insanda da xolesterinin miqdarı artır. Xolesterinin miqdarı artanda da bu da gətirir, öddə durğunluğa gətirib çıxardır. Elə-elə də öddə qatılaşma da... Yəni bunlar, dilimiz bir güzgüdür sanki. Güzgüdür, mədə barsağımızın güzgüsüdür. Yəni ona baxıb bilirik vəziyyət. Gözün rənginə baxırıq, görürük, kürəyinə baxırıq, məsələn, dəridə olan səpkilər varsa, çünki öddə durğunluq olanda o xəstənin kürəyində də səpkilər ola bilər, üzündə də səpkilər ola bilər və onlar, belə deyərdim, tünd çəhrayı rəngdə olur, belə adi səpki kimi olmur, adi rəngdə olmur. Yəni, bu şeylərin hamısı nəzarət edir, yəni xəstənin qarını yoxluyuruq, köpü var, yoxdur. Bunun hamısını yoxlayandan sonra, təbii ki, əgər xolesistitdən şübhələnir isə, birinci iş olur ki, xəstəni göndərir ultrasəs müayinəyə. Ultrasəs müayinədən sonra, əgər sağ tərəfli bizə bir şey, bir məlumat vermədisə, ondan sonra xəstəni, deməli, qanda göstəriciləri yoxluyuruq. Ödün qatlaşmasını göstərən göstəricilər var. Qeyd elədiyim kimi, QQT-dir, qələvi fosfatazadır, bilirubindir, öd çıxarıcı yollardakı olan vəziyyəti görsədir. ALT, AST, qaraciyərin vəziyyətini görsədir. Sınaqları yoxluyuruq. Əgər bu sınaqlar da gəldi yaxşı, bu tərəfdə də heç bir problem çıxmadısa, onda deməli helikobakteri pilorini yoxluyuruq. Çünki helikobakteri pilori 90% vəziyyətlərdə mədə xorasından, mədə xərçəngin 12 barmaq barsağın xorasına səbəb olur. Yəni, yenə də sağ tərəfli ağrıları bilmək üçün. Əgər o da çıxdısa, G forması çıxdı yüksək, bu artıq xəstəyə göstərir ki, yəni xəstə həmin o bakteriya bədənə daxil olub və xəstəyə endoskopiya eləyirik. Endoskopiya eləyəndə, yəni mədə 12 barmaq barsağa baxılır. 12 barmaq barsağa da baxlanda, yenə də 12 barmaq barsağa açılan ödün axarı var. Yəni, orada fatir məməciyi var, onun ağzında içində sfinktor, odi sfinktori biz ona deyirik. O var və onun spazmı da olur xəstədə. Onun özü də xəstənin rəngini saralda bilər, gözündə saralmış rənglərinin rəngi sarala bilər. Yəni, əgər bir şeydi qeyd eləmək istəyərim ki, məsələn, əgər xəstədə kəskin sağ tərəfli ağrılar varsa, xəstə təcili yardım gələnə qədər nə etməlidir? Çünki kəskin ağrılardır. Yəni, bu xəstəyə
birinci rahatlıq verməliyik ki, rahat uzansın, yəni rahatçılığın təmin eləməliyik. Mütləq ağrı kəsici və spazmolitik xəstəyə verilməlidir, spazmı götürən dərman. Və həmin o nahiyə soyuq kompres qoymalıyıq. Nə qətiyyən olmaz, nə isti kompres qoymaq olmaz ora. Çünki öt kisənin xəstəliklərin içində var öt kisənin empiyeması, irinləməsi ola bilər olsun. Ola bilər fligmanoz xolitsistit olsun, qangrinoz xolitsistit olsun, kataral xolitsistit olsun. Yəni bu daha ciddi problemlərdir. Amma isti qoyanlar da isti qoyanda, bəli. İsti qoyanda o öt kisəsinin partlamana səbəb ola bilər. Deməli, yanlış edirlər. Yanlış, bəli. İrinin yayılmasına səbəb ola bilər. Və bu zaman ağrı kəsicilərdə, məsələn, çox güclü ağrı kəsicilər var. Narkotik ağrı kəsicilər var. Məsələn, morfidən bu moment qatiyyən istifadə eləmək olmaz. Ola bilər təcili yardım gəlsin, xəstədə çox güclü ağrı olsun. Məsələn, ürək elə ağrı, ürəkdən kəskin ağrılar olanda, onlar narkotik analgetikdən istifadə edirlər ki, ağrını götürsünlər. Amma əgər problem xəstədə sağ tərəflərdirsə, qatiyyən həmin o narkotik analgetikdən istifadə eləmək olmaz. Çünki o disfinkterin spazmına gətirib çıxardır. Ona görə yəni belə şeylərə diqqət eləmək lazımdır ki, sadə spazmolitik vermək lazımdır ki, spazm götürülsün, xəstənin vəziyyəti ən azı təcili yardım görmək. Ən azı həkim gələnə qədər. Həkim gələnə qədər sakitləşdirə bilsinlər. Maraqlıdır, dil haqqında danışdınız, amma bəzən olur ki, dilin üzəri ağarmış olur, yaxud dilin üzərində çatlar əmələ gəlir. Bəli, coğrafi dil olur. Bəli, bu nəyin səbəbidir? Yenə də problemi mədə bağırsaqda axtarırıq. Məsələn, qurd invaziyası olanda orada da xəstədə çatlar ola bilər, coğrafi dil ola bilər. 12 barmaq bağırsaqda, mədədə narahatçılıq olanda yeni biz belə deyək, şəkli görə bilərik. Bəzən dilinin üstü qafqara qaralır. Biz o xəstələrdə baxırıq, düzdür. Qaybul elədiyi dərmanla da bağlı ola bilər. Məsələn, dəmir preparatı qaybul eləyir. Ya vismut tərkibli, məsələn, mədə bağırsaq problemlərində vismut tərkibli preparatlar yazırıq ki, mədə bağırsaqda rahatçılıq olsun. Elə olanda onda da xəstənin dilinin üstü qaralır. Bir də qəbizlik olan xəstələrdə biz çox vaxt görürük ki, dilinin üstü qaralır. Yəni, dilin vəziyyətində hər hansı bir dəyişiklik olanda, rəngində hər hansı bir dəyişiklik olanda, mütləq şəkildə mədə bağırsağın işi, həzm problemləri araşdırılmalıdır və tapılmalıdır. Bir də belə bir hal var. Bəzi insanlarımız düşünür ki, həkimlə söhbət etməyə ehtiyac yoxdur, yaxud həkimin əllə müayinəsinə ehtiyac yoxdur. Artıq tibb inkişaf edib, mən gedərəm ultrasəs müayinəsinə ki, el arasında uzi kimi tanınır. Yəni, nə ehtiyac var ki, həkim məni əllə müayinə eləsin? İstərdim buna da aydınlıq gətirəsiniz. Yəni, bu qədər elm texnika inkişaf edibdir, bu qədər müayinə ilə bağlı müasir cihazlar var. Hələ də həkimin əllə müayinəsinə ehtiyac var mı? Bəli, ehtiyac var. Mən inandırım ki, hələ mənim bir xəstəm deyə bilməz ki, mən onu belə deyə əllə müayinəsiz hər hansı bir müayinəyə göndərmişəm. Təzəliçə yanımda bir xəstə oldu. Yəni xəstədə sol tərəfdə, sol qavırqa altında ağrılar var idi. Ağrılar var idi, biz yoxladıq, əlimlə yoxlayanda gördüm ki, əlimin altında bəlkə belə deyək, kompüter mışqası boyda törəmə var. Yəni o törəməni aşkarlayandan sonra yəni onu mədə ultrasəs müayinə göstərməyəcək. Ultrasəsə düşdü və o deyir ağrım var orada. Ultrasəs çünki yəni boş orqanların için göstərə bilmir. Xəstə də durduğu yerdə kompüter tomoqrammaya gedəsidir. Yəni kompüter tomoqramma elə bir müayinədir ki, xəstə ağrıyan kimi getsin ora, çünki orada güclü şüalanmadır və ehtiyac olanda getmək lazımdır. Ehtiyac olmadan lazımdır. Yoxladım, xəstəyə dedim ki, tam bağırsaq boşalandan sonra bir də gəl. Ola bilər ki, nəcis kütləsidir. Bunu sadəcə əllə müayinədə aşkar etdiniz. Əllə müayinədə. Çünki bilirsiniz, biz insta oxuyanda bizim müəllimimiz var idi, həmişə bizə deyirdi ki, sağlam insanları yoxlayın. Əgər siz sağlam insanları sağlam qarına toxundunuzsa, bildinizsə nə hardadır, siz orada patologiyanı tez görərsiniz. Siz hər gün bu otağa girirsiniz və hər gün bilirsiniz ki, burada divan, döşək, yastıqlar hansı vəziyyətdədir. Əgər hər hansı bir dəyişiklik olsa, siz onu o sadların tutarsınız. Çünki siz onun gündəlik halını bilirsiniz. Elə-elə də biz xəstənin qarına toxunanda, ciyərinə qulaq asanda, dilinə baxanda, biz bilirik ki, norma nədir. Bunu sağlamla müqayisə edirsiniz. Sağlamla müqayisə edir. Çünki əgər toxunanda görürsünüz ki, yox, burada gərginlik var. Burada hərəkətsiz bir törəmə var. Baxırsınız ki, yəni əlinizin altında sağa-sola getmir. Kələ kötürdür, nahamardır, onu əllə yəni, ancaq müayinə eləmək olar. Hətta deyim ki, əlcək taxmaq, onu da mən düzgün saymıram palpasiya zamanı, barmağın ucunda o hissiyat olmalıdır ki, onu siz tutmalısınız. Onu xəstə bir üç gündən sonra təkrar gələndə yanıma yoxlayanda gördüm, yox, elə əlimlə vurduğum elə-elə oradadır. O özü də dedi ki, mən UZİ-də olmuşam, UZİ-nin cavabında heç bir şey yox idi, o həkimi də qınamaq olmaz, çünki UZİ müayinəsi onu aşkarlamır, görmür. Onda xəstəyə
məsləhət bildi ki, bir dənə kompüter tomoqrammadan keç kontrastla. Kontrast olsun ki, kontrast doldurur boşluqları və həmin o törəməni aşkarlamağa daha tez bizə kömək edir. Kontrast müayinədə bəli, o da kontrast müayinə göstərdi ki, bəli, xəstənin barsağında törəmə var. Amma yenə də o da yazdı ki, aydınlaşdırmaq üçün kolonoskopiya. Çünki ən düzgün, belə deyək, standart, qızıl standart kolonoskopiya sayılır barsaq problemlərində. Biopsiya götürüldü. Bəli, kolonoskopiya olundu. Kolonoskopiya olanda, barsağın içinə daxil olanda, yəni aparatla keçəndə, biz gördük ki, bəli, orada elə əlimlə nə tər qeyd eləmişdim ki, elə, belə deyək, mışqa boyda törəmə elə-elə oradaydı. Yəni oradan da biopsiya götürüldü. Yəni o xəstənin müayinəsi üçün yenə deyim, burada ultrasəs bizə məlumat vermədi. Hətta bəzən el arasında deyirlər ki, falan həkimin əli ilə aparatdır. Bəli. Yəni bəli, inandırım məsələn xəstənin mədəsinə baxırıq. Heç bir şikayəti yoxdur. Belə dilində biraz ərt var. Belə də deyəndə xəstə deyir ki, yox, dilimi sürtməmişəm, olur, məndə olur. Yəni xəstə öz xəstəliyin elə xəstələr var ki, boynu almaq istəmirlər. Deyirlər, heç nəyim yoxdur. Ya məsələn, yoxlayıram, gəl, öskürür, mən terapevtəm, yəni bronkitlərə də qeyd elədiyim kimi baxıram, mədə bağırsaq probleminə də baxıram. Öskürən xəstə gəlir yanıma və öskürəndə mən yoxlayıram, baxıram ki, ciyarı tərtəmizdir. Ciyarı heç bir problem yoxdur. Xəstə deyirəm ki, ola bilər sizin öskürəniniz mədə ilə bağlıdır. Refluksunuz var və bunun özü sizi öskürtsün. Yenə də deyir ki, yox, mədə ilə bağlı ola bilməz, mənim mədəmdən şikayətim yoxdur. Dilinə baxıram, dilə ərpilidir. Həmin xəstənin mədəsinə toxunuruq. Və öz xəstənin özəli ilə deyirəm ki, bax, mədənə də toxun, qarnına da toxun. Mədə olur buz kimi. Mədənin qan dövranı pozulur. Və özünə də deyirəm ki, dedim, eyni, yəni çöldə qalan orqanın deyir ki, bu köynəyin altında qalandı. Niyə qarnın istidi, mədən soyuqdur? Onda orca fikirləşir ki, doğrudan da bu bədəndə də nədər oldu? Burada temperatura istidi, burada soyuqdur. Soyuq olmağa artıq işarədir ki, orada problem var. Orada qan dövranı pozulur. Yəni ondan sorucu xəstə belə inandırır. İnandırım ki, hər xəstəni müayinəyə göndərmək də çətindir. Deyir ki, gəlmişəm, malcəmi yaz, gedin. Heç bir, əvvəllər dədə-babadan heç bir müayinə yox idi. Analiz də vermək istəmirlər. Heç bir şey. Yəni, o xəstəni inandırmaq lazımdır ki, o xəstə müayinədən keçsin. Özü öz problemin əlinlə tutanda, deyir, hə, doktor, düz deyirsin. Onda gedim, yoxlayın. Nə qədər işiniz çətindir, Sevinç xanım. Bir pasiyenti ikna etməlisiniz, inandırmalısınız. Sonra onu göndərməlisiniz müayinələrə. Müayinələrin nəticəsinə görə bir müalicə yazdırırsınız. O müalicəyə nə qədər əməl edəcək, etməyəcək, o da sual altındadır. Sonda amma sağalmırsa, hədəf seçilir həkim. Deyirlər ki, həkim yaxşı müalicə edə bilmədi. Düşünürəm ki, həkimlərə qarşı çox böyük haqsızlıq edirik belə olan hallarda. Və bir sual da vermək istəyərdim bunun müalicəsi ilə bağlı. Bioloji təbabət klinikasında inteqrativ təbabətlə siz bu xəstəlikləri müalicə edirsiniz. Maraqlıdır, hansı inteqrativ müalicə sularından istifadə edirsiniz? Deməli, qeyd elədiyim kimi, xəstənin anamnesini toplayandan sonra, biləndən sonraki həyat tərzi nətərdir, qəbul elədiyi qıdalar nətərdir. Birinci ilk müalicəmiz başlayır drenaj detoksikasiyadan, yəni orqanizmdən toksinləri təmizləmək. Toksinlər ola bilər, egzogen olsun, endogen olsun, yəni orqanizmin özündə əmələ gələn toksinlər olsun. Ola da bilər, qəbul elədiyi qıdadan, dərmandan, havadan, belə deyək ki, qəbul elədiyi sudan orqanizmə yığılan toksinlər olsun. Çox maraqlıdır, Sevinç xanım. Bəzən biz, belə deyək də, vanna otağında istifadə etdiyimiz bəzi kimyəvi təmizləyicilər var. Bunlar belə bizdə toksiki təsir yarada bilərlərmi? O təmizləyicilər mütləq şəkildə istifadə edəndə maska taxılmalıdır. Mütləq şəkildə. Yəni, adi belə maskalar yox. Yəni, ağız boşluğumuza onun mayiyyəsi düşməsə belə buxarları kifayət edir ki, tənəfüs yollarına daxil olsun bronxlara və məsələn, asma olan xəstələr var, bronkit olan xəstələr var. Bunlar osaların qıcıqlama verir, başlayırlar öskürməyə. Yəni, ona görə maskadan, yenə deyirəm, adi tibbi maskadan yox. N95 tam tutulmalıdır ki, o buxar da oradan daxil olmasın ki, xəstənin bronxlarından, əgər o maddələrdən təmizləyirsə. Onlar deməli bronxlara da, mədə bağırsağa da selilik işarları zədələyir. Hara buxarı düşdüsə, oranı zədələyir. Ona görə maskadan istifadə eləmək vacibdir. Bəli, bu müalicə sularından qısa olaraq məlumat verərdiniz. Daha çox hansından istifadə edirsiniz? Deməli, biotənzimləyici terapiyada istifadə edirik. Neural terapiyanı istifadə edirəm. Psixoterapiya inandırım ki, bəlkə həkim xəstələrimin əksəriyyəti deyir ki, doktor, siz bir psixoloqsınız, mütləq onlarla danışmağa vaxt ayırıram. Çünki xəstəliyin səbəbini bilmədən onu sağaltmaq çox çətindir. Refleksoterapiya istifadə edirəm, manual terapiya deyirəm, yox, bunu eləmirəm, xalq təbabəti istifadə edirəm. O birisilər yox, onlar uca mənə aid deyir. Mikrobioloji terapiyanı istifadə edirəm. Yəni, burada əsas biz nə istifadə edirik? Məsələn, istifadə edirik, bədəndən toksinləri təmizlədik, drenaj detoksikasiyanı elədik. Ondan sonra mütləq şəkildə barsağın mikroflorası yoxlanır. Barsağın mikroflorası yoxlanandan sonra, əgər mikroflorada problem varsa, mikrobioloji preparatlar xəstəyə təyin edirik. Çünki barsaqların immunosistemasını, bilirik ki, 70-80% immunosistema barsaqlardadır. Yəni, barsağın normal işləməyindən, onun fəaliyyətindən orqanizm immunosistemasını
sisteması çox asılıdır. İstifadə elədiyimiz bioloji tənzimləyici inteqrativ təbabətin preparatları, bunlar deməli, orqanizma müxtəlif yollardan daxil ola bilər. Biz onu damcı üsulu ilə də xəstəyə verə bilərik və xəstəyə verə bilərik həftədə 2 dəfə vurulan vena daxili iynələrlə. Damcı üsulu ilə verəndə həmin o damcılar, məsələn, orada var nux formikada, limfa miyazotu, berberisti, bunlar suya qatılır və xəstəyə məsləhət bilinir ki, gün ərzində qaybul eləsin. Nux formika mədə bağırsaqda olan bütün problemləri təmizləyir. Limfa miyazot limfatik drenajdır. Bədəni həm arıqladır, həm limfatik deməli, o tosqunluğu götürür, əlavə mayeni bədəndən qovur. Sonra geksatil istifadə edir. Məsələn, həmin bu öd yolları problemləri olanda, böyrək problemləri olanda, onun tərkibində berberis var. Ödün fəaliyyətini yaxşılaşdırır, ödün yaxşı tökülmə şərait yaradır. İstifadə edilir bir də Guna Matrix, bu da ümumi drenaj detoksikasiyada istifadə olunur. Bu da hüceyrə arası matriksi təmizləyir. Bədən təmizləndi. Təmizlənəndən sonra malcədə istifadə elədiyimiz üsullardan biri biopunktura və gomisinyatriyadır. Biopunktura deməli orqana yaxın olan nöqtələrə həmin o dərmanların yer edilməsidir. İnyeksiya olur dəri altı nöqtələrə. Orqana yaxın, məsələn, sağ qabırğa altı nahiyəsində biz ödlə bağlı olanda ora inyeksiyaları vururuq dəri altı. Bir də var gomisinyatriya. Gomisinyatriya bu orqanizmdə olan, hamının bədənində olan meridianlar var. Hər orqanın özünün meridianı var. Ağciyərin meridianı var, qaraciyərin meridianı var, öd kisəsinin meridianı var. Bu meridian boyu yerləşən bioloji aktiv nöqtələr var. Məsələn, ödün fəaliyyətini yaxşılaşdıran nöqtələr boyun arxasında yerləşir, çiyində yerləşir, qaşın üstündə yerləşir. Yəni vacib nöqtələrdir deyə. Mütləq ora biz inyeksiyaları yeridirik. Hazırda ekranda da görürük. Hə, burada xəstədə bronxitdir və o xəstənin sinəsinə vururuq iynələri. Dəri altı papulalar əmələ gətiririk. Dəri altı papula olandan sonra o papula bir neçə müddət orada qalır və başlayır sorulmağa. Həmin o nöqtələrə qıcıqlandırıcı təsir göstərir. Və dəri bütün toksinlər dəri altına yığıldığına görə biz o inyeksiyaları dəri altı eləyirik. Daha çox toksin yığılanda biz o xəstənin dərisin belə deyək, kürəyindəki dərisin çimdiyə alanda baxırıq ki, elə bir limon qabığı əmələ gəlir. Yəni orada limon qabığı effektidir. Yəni bu o demək ki, dəri altı yığılan toksinlər çoxdur. Bunu eləyirik və bundan bu üsullardan istifadə edəndən sonra xəstəyə orqan preparatı, yəni hər orqanın özünün preparatı var. Oxşarla müalicə edirik. Və xəstənin klinika, məsələn, bioloji təbabət, interdisiv təbabətin dərmanlarını istifadə edəndə biz kimyəvi dərmanı, akademik dərmanları kənara qoymuruq. Biz o müalicə üsulun inkar eləmirik. Təbii ki, o müalicə üsulları ikisi yanaşı aparılanda daha yaxşı effekt olur. Çünki bu elə bir kimyəvi dərmanlar, akademik təbabətin dərmanları istifadə olunanda onların biz dəfələrlə anotasiyasını oxumuşuq ki, 5 tərəfə xeyirdirsə, yanaşı nə qədər təsiri var, nə qədər xəstələrə olmaz. Yəni, bioloji təbabətin dərmanları işi, inteqrativ təbabət dərmanları, bunların yanaşı təsiri yoxdur. Bunlar təbii dərmanlardır. Heç bir orqanı zədələmir. Kiçik komponentlidir. Çox kiçik komponentli olduğuna görə, yəni ziyansızdır və çox hədəflidir. Çox hədəfli olduğuna görə xəstəliyin patogenezi müxtəlif hissələrinə təsir edirlər və xəstənin həkimə müraciət vaxtından asılı olaraq, məsələn, tez gəlib həkimin yanına ya artıq gecikmiş formada gəlir, biz xəstənin ya tam sağalmana səbəb oluruq müalicədən sonra, ya da ki, uzun müddətli remissiyanı alırıq. Belə. Gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun, Sevinç xanım. Ödlə bağlı bilmədiyimiz bir çox məlumatları diqqətimizə çatdırdınız. Əziz tamaşaçılar, bizim qonağımız bioloji təbabət klinikasının terapevti Sevinç Zeynalovaydı və biz öd xəstəlikləri haqqında söhbət apardıq. Qısa bir aradan sonra yenidən xəbərlərlə efirimizə davam edəcəyik.